müharibədə iştirak edən bir şəxs, bir belə deyək, bir vətəndaş hər hansı bir işlə təmin olmağına stop qoydu. Yaxşı, onda mən niyə döyüşürdüm? Ha, kim üçün döyüşürdüm? Bu torpağı niyə qoruyurdum? Niyə küllənin altına girirdim? Kanalımıza Lənkəran rayon sakini Sənail Ələkbərli müraciət edərək deyir ki, o 2016-cı ildə Dövlət Sərhəd Xidmətinin müddətdən artıq həqiqi hərbi xidmət qulluqçu işləyib. 44 günlük vətən savaşında iştirak edib və medalla təltif edilib. Döyüşçümüz deyir ki, onun ailə daxili və səhhətində problem olub. Üstəlik xidmət yeri dəyişdirilib. O xidməti yerinə qaytarılması ilə bağlı rəhbərliyə müraciət etsə də, onun problemi ilə maraqlanan olmayıb və o özü ərzə yazaraq işdən çıxıb. Şikayətçi bildirir ki, o xidmət müddəti bitməmiş işdən çıxdığı üçün onun hərbi biletinə xidmətə uyğunsuzluq yazılıb və bunun üçün də heç bir yerdə işləyə bilməyir. Vətəndaş üzünü ölkə başçısı İlham Əliyevə və Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyevə müraciət edərək kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mənim müraciətim ölkə başçısı cənab prezident İlham Əliyevə və Dövlət Sərhəd Xidmətinin rəisi cənab general polkovnik Elçin Quliyevədir. Mən Lənkəran rayon Tördükən sakin Ələkbərli Sənayi Şakirovam. 2016 oktyabr ayından Dövlət Sərhəd Xidmətində müddətdən artıq xidmətə, yəni gecə kimi xidmətə davam etdirmişəm. 25 oktyabr 2020-ci il tarixində Vətən müharibəsi Zəngilər rayonu Bartaz və Şükürtad yüksəkliyi uğrunda gedən döyüşlərdə olmuşam. Həmin ki yüksəklər düşməndən azad olunaraq ordumuzun nəzarətinə götürülüb. Özüm şəxsən hər iki yüksəkliyin alınmasına iştirak eləmişəm. Əskərin sinçini orada səngər qazıdım. Dövlət sərhədinin möhkəmlənməsində, həmin ki mövqeylərin möhkəmlənməsində fəal iştirak eləmişəm. Müəyyən problemlərim olub ailə vəziyyətindən bağlı, hansı ki xidməti yerim dəyişdirib. Həm ailə onunla bağlı, həm səhətindən bağlı vaxta müraciətlərim olub rəhbərliyə, ora gələn şəxslara ki, baxılmayıb, heç bir şəxs tərəfindən baxılmayıb. İşdən çıxma qərarını aldım, ərizə yazdım, raport yazdım işdən çıxmağına bağlı. Açıqı istəyim yox idi onu eləmək, çünki istəsəydim müharibədən qabaq onu eləyərdim. Yazdım ki, bəlkə də rəhbərlikdən, diviziya komandiri, ümumiyyətlə rəhbərlikdən kimsə şəxslər mənə qəbul edirlər, bu haqda müraciətlərimə baxırlar. Niyə işdən çıxırsan? İşdən çıxmağına bağlı heç kim baxmadılar. Ehtiyata buraxılandan sonra, hansı ki 4 aydan sonra hərbi biletimiz hərbi komissarlığa göndərilib. Hərbi biletdə qeyd edilim 41.0.6 xidmətə uyğunsuzluğa görə maddə ilə təxsis edirlər. Səbəb müqavilə vaxtı bitmədən çıxmağımızı göstərirlər. Müqavilə vaxtı bitmədən çıxmışam, bəli. Müəyyən problemlərim olub, baxılmadığından çıxmışam, yazmışam, heç kim baxmadığından çıxmışam. O belə çəkdiyimiz əziyyət, torpaq altındakı yatdığımız günlər, o belə çəkdiyimiz əziyyət gözlərində görsəmir, amma bugün xırda bir şeyə müqavilə vaxtı bitmədən çıxmağımız, yəni bugün belə deyə, onların gözünü görsənir, xidmətə uluslara görə təxsis edirlər bu cür. Bunlar hal-hazırda xidmət dövründə Dövlət Sərhəd Xidməti tərəfindən aldığım fərqli fərmanlardır. Cənab Prezidentin müəyyən müvafiq əmrinlə Zəngilər rayonu adı olmasına 20 medalı təltif olmuşam. Hər hansı alazda, hər hansı bir orqana işdən bağlı bir dəqiqə müraciət edirəm. Bu aldığım fərqli fərmanlar, bu cənab prezident İlham Əliyevdən aldığım medal, təltif olduğum medalı belə göstərirəm. Amma heç ki bu medala baxmır. Səbəb olaraq hərbi biletində o yazılan maddəyə görə. Bugün müharibədə iştirak edən bir şəxs, bir hərbi, belə deyək, bir vətəndaş hər hansı bir işdən təmin olmağına stop qoydu. Yaxşı, onda mən niyə döyüşürdüm? Ha, kim üçün döyüşürdüm? Bu torpağı niyə qoruyurdum? Niyə küllənin altına girirdim? Bu boyda çəkdiyimiz əziyyət, Allah şəhidlərimizə rəhmət eləsin. O şəhidlərimizlə mənim arasında, bizim aramızda, o döyüşlər arasında fərq qoydu ki, onların qismətində şəhid zirvəsi oldu. Bizdə yaşamaq. Bugün mənim hərbi biletimi yazdan o maddə ilə bağlı xahiş edirəm. Müvafiq göstərişlər verəsiniz.